Badamla. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Fransa'dan könüllü olarak Qarabağ'a gelmiş Ermeni dövüşçünün dövüş hatirelerini Yerevan Todak kanalına danışıb. Sferaz haber verir ki, Nimet Mətin sözü gedən hatirəni tərcümə edərək yazıya çevirib. Ən böyük qorxumuz drone ve fualar idi. Puanın səsini eşidəndə artık ölmüsən. Onlardan kaçış mümkünsüzdür. Vızıltı eşitdinsə, demək artık nişangahdasan və nə etsən də, hərə qaçsan da ölümdən qurtuluşun yoxdur. Onlar ən çox gecələr dumanlı və çiskinli havalarda gəlirdilər. Əskərlərimiz səngərlərin qarşısına kartof çipsisi tökürdülər ki, onlar gələndə xışıltıdan bilsinlər. Onların gəlişi sanki ölüm mələyinin gəlişi kimi idi. 3-4 nəfərlə gəlib səngərdəki silahlanmış 40-50 nəfər erməni əskərini öldürərək gəldikləri kimi də yoxa çıxırdılar. Biz onları gecələr ova çıxmış ad canavara bənzədirdik. Biraz real çıxmasa da bəzən düşünürdük ki, onlar ümumiyyətlə insan deyillər. Bəlkə də ya zombi, ya da robotuydular. Üstümüzə gələndə pilyomatla vururduq. Yıxılırdılar biraz yerdə eşələnib, sonra yenə qalxıb üstümüzə şığıyırdılar. Hətta özüm dəfələrlə şahid olmuşam ki, bugün öldürdüyümüz əskər sabah dirilərək yenə üstümüzə gəlirdi. Deyirlər ki, 1500 erməni əskəri 5-6 Azərbaycan əskərinin qarşısında qaçdı. Bəli, qaçırdıq. Çünki qaçmasaydıq, ölümümüz mütləq idi. Yenə deyirəm, onlar insan deyildilər. Nəsə, ölümsüz bir şey idilər. Öldürmək olmurdu. Vurduqca yıxılıb, yenidən qalxırdılar. Şuşa döyüşləri daha dəhşətli idi. Biz onları yoldan gözləyirdik. Amma bir də ayıldıq ki, onlar artıq canavar sürüyə girən kimi içimizə giriblər. Həm də yalın əllə. Çox dəhşətli bir döyüş idi. Erməni əsgərlərini dişləri ilə parçalayırdılar. Noyabrın 25-də 27 illik erməni işğalından azad edilən Kəlbəcər rayonunda yerləşən söyüdlü ermənilər sud adlandırılır. Yatağının hansı tərəfdə qalacağı mübahisələrə səbəb olub. Qeyd edək ki, 112 ton qızıl ehtiyatları olan yataq Cənubi Qafqazda başqa yataqlarla müqayisədə ən yüksək iqtisadi göstəricilərə malikdir. 1 ton filizdə 7,3 qram qızıl. Yeni Sabah az xəbər verir ki, Azərbaycan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Xidmətinin rəisi Əli Əliyev Turana açıqlamasında yataqla bağlı bir çox məqamlara aydınlıq gətirib. Onun sözlərinə görə Azərbaycan və Ermənistan arasındakı dövlət sərhədi SSR-i vaxtında keçən xətlə bölündüyü təqdirdə söyüdlü qızıl mədəninin 74% Azərbaycanın Kəlbəcər rayonu ərazisində qalana Ermənistanda qalacaq. Bu yataqda aşkar azdır, qızıl tərkibi çoxdur. Onu istismar etmək asandır. Qafqazın bu ən böyük yatağının tərkibində qızıl az olan hissəsi Ermənistanda yerləşir. Bunu bilən erməni biznesmenlər Kəlbəcər rayonunun işğalından istifadə ediblər və intensiv olaraq mən zəngin Azərbaycan hissəsində böyük sahədə işləyiblər, bizim zonadan mümkün qədər çox filiz çıxarmağa çalışıblar. Ermənilər yatağın bizə məxsus olan hissəsini məhv etməyə çalışıblar ki, bizə heç nə qalmasın. Amma əminəm ki, 27 illik işğaldan və vəhşicəsinə mənimsənildikdən sonra da söyüdlü yatağı boş deyil. Biz yaxın aylarda bu zonanın monitoringinə ziyanın qiymətləndirilməsinə başlayacağıq. Nazirlik rəsmisi bildirib ki, adı çəkilən yatağın istismarı perspektivlərinin müəyyən texnoloji və digər spesifik məqamları var. Bizim son illər zor. Sod yatağında operator olan Rusiya şirkəti ilə əlaqəmiz olmayıb. Noyabrın 25-dən etibarən Azərbaycan yatağın əsas hissəsi üzərində hüquqlarını özünə qaytarır. Əli Əliyevin sözlərinə görə noyabrın 27-sində Nazirlikdə digər qızıl yataq Azərbaycanın Zəngilan rayonunda yerləşən Veynəli ilə bağlı müzakirələr aparılıb. Biz onunla bağlı bütün məsələləri qaldırmışıq və artıq yaxın günlərdə onun vəziyyətinin monitorinqinə və qiymətləndirilməsinə başlayacaq. Ağdərə Tərtər rayonunun ərazisi yaxınlığındakı Qızılbulaq yatağına gəlincə Nazirlik nümayəndəsinin sözlərinə görə Tərtər rayonunun qalan hissəsi azad edildikdən sonra o da Azərbaycanın yurisdiksiyasına düşür. Bu üç yataq söyüdlü, Veynəli və Qızılbulaq 1997-ci ilin avqustunda reinvestmentə imzalanmış PUSAR müqaviləsinə daxildir. Biz özümüz ilkin monitoring və qiymətləndirmə apardıqdan sonra bu şirkətin mütəxəssislərini bu yataqların vəziyyətinin qiymətləndirilməsinə cəlb edəcəyik.
Azərbaycan Prezidentinin sərəncamı ilə yaradılmış azad edilmiş ərazilərdəki aktivlərin qiymətləndirilməsi üzrə komissiya fəaliyyətə başlayıb və biz onun işinin, o cümlədən Filiz yataqları ilə bağlı işinin nəticələrini daha sonra bölüşəcəyik. Ermənistan tərəfi əsirlər barədə məlumat yayıb. Oxu24.com xəbər verir ki, Vahid Erməni İnformasiya Mərkəzi məlumat açıqlayıb. Məlumatda qeyd olunub ki, hazırda əldə olunan informasiyaya görə Ermənistan tərəfinin Azərbaycanda 60 nəfər əsiri var. Məlumatda o da qeyd olunub ki, hazırda əsirlərin geri qaytarılması üçün danışıqlar davam edir. Ermənistan hökumətində üç tərəfli bəyanatın imzalanması nəticəsində ölkədə yaranmış ağır vəziyyət və hakimiyyət orqanlarının gələcək addımları, o cümlədən hakimiyyət dəyişikliyinin mümkün ssenariləri qapalı şəkildə müzakirə olunub. Media az xəbər verir ki, bu barədə Ermənistanın Fakt qəzeti məlumat yayıb. Bildirilir ki, Ermənistanın hazırki hökumət üzvləri olanlardan sonra aradan çıxmaq üçün yol axtarırlar və bunu maksimal şəkildə sarsıntısız etməyi düşünürlər. Qəzetin məlumatına görə Nikol Paşinyan bu müzakirədən sonra hakimiyyətin könüllü şəkildə ötürülməsi imkanlarını müzakirə etmək üçün Vətən Partiyasının sədri Artur Vanitsyana elçi göndərib. Üzücü xəbər tanınmış vəkil 22 saylı vəkil bürosunun rəhbəri Tahir Əlirzayev vəfat edib. Oxu24.com xəbər verir ki, Əlirzayev koronavirus səbəbindən dünyasını dəyişib. Bu barədə məlumatı Femida az saytı yayıb. Allah rəhmət etsin. Hazırda texnika və işçilər Zod Qızıl mədənindən çıxarılır. Yeni Sabah xəbər verir ki, bu sözləri Ermənistanın Şirak vilayətinin keçmiş prokuroru Rafi Aslanyan deyib. O əlavə edib ki, Zod mədəni Azərbaycana verməklə Ermənistanın təxminən 3 kilometrlik ərazisi itirilib. Dekabrın 1-də Laçının təhvil verilməsindən sonra güman ki, düşmən bizə Yoruskafan yolundan istifadə etməyimizə icazə verməyəcək. Hökumətimiz də başını aşağı salaraq bütün bunları sükutla izləyəcək. Bütün bunlara görə kim cavab verəcək? Bəyanat imzalanarkən niyə sərhədlər dəqiq şəkildə müəyyənləşdirməyib? Bütün bunlardan sonra Nikol Paşinyanın gələcək fəaliyyətinin milli maraqlarla uyğunsuzluq təşkil etdiyini dərk etməyənlərin milli mənşəyi mütləq yoxlanılmalıdır deyə keçmiş prokuror vurğulayıb. Ermənistan baş naziri Nikol Paşinyan bir saat ərzində iki dəfə Rusiya prezidenti Vladimir Putinlə telefonla danışıb. Publika az xəbər verir ki, o bununla bağlı Facebook hesabında məlumat verib. Bildirib ki, danışıqlar zamanı Laçın dəhlizinin yaşayış məntəqələri itkin düşmüşlər, axtarış əməliyyatları, əsirlərin və həlak olanların dəyişdirilməsi, sülh müəyyənlərin yerləşdirilməsi, həmçinin regionun nəqliyyat kommunikasiyalarının açılması kimi məsələlər müzakirə edilib. Paşinyan əlavə edib ki, bu kimi müzakirələr bəzən gündə bir neçə dəfə baş tutur.